Bakının 28 mol ticaret mərkəzində təşkil olunmuş vaksinasiya prosesi zamanı karantin qaydalarının pozulması, vətəndaşlar arasında yaşanan izdihamla bağlı görüntülər yayılıb. Sosial şəbəkələrdə yayılan görüntülərdən də aydın olur ki, onlarla vətəndaş vaksin məntəqəsinin qarşısına toplaşıb, aralarında heç bir sosial məsafə gözlənilmir, vaksin növbəsi tənzimlənmir. Yaranmış problemlə bağlı paytaxta səyyar vaksinasiyaları təşkil edən təbiblə əlaqə saxladıq. Qurumun ictimaiyyətlə əlaqələr şöbəsinin nümayəndəsi Elnarə Baxış Qafqaz İnfoya bildirdi ki, səyyar vaksinasiyaların təşkil olunduğu məkanlarda təbib yalnız tibbi xidmətin göstərilməsi ilə məşğuldur. Vaksinasiya üçün gələn vətəndaşların peyvəndlənmə prosesində növbəllik sisteminə əməl etməsinə nəzarət təəssüf ki, orada xidmət göstərən tibbi personalın imkanları xaricindədir. Ümumiyyətlə isə səyyar vaksinasiya zamanı bu prosesə adətən peyvəndlənmənin təşkil olunduğu müəssisə və qurumlar tərəfindən nəzarət olunur. Xatırladaq ki, bundan əvvəl də eyni ünvanda səyyar vaksinasiya zamanı sıxlıqla bağlı görüntülər yayılmışdı. Həmçinin indiyə qədər dəfələrlə poliklinikalardakı peyvənd izdihamları haqqında məlumatlar yayımlanıb. Yoluxma sayının çox olduğu vaxtda bu növbələrin xüsusən təhlükəli olduğu bildirilir. Rəsmi qurumlar isə açıqlamalarında növbələrə səbəbi əsasən vətəndaşların növbə götürmədən poliklinikaya gəlməklərində vaksin olunmağı son günə saxlamaqlarında görürlər.